Azərbaycanda barəsində cinayət işi açılan ictimai fəal və jurnalistlərin demək olar ki, hamısı barədə dərhal həbs qətimkan tədbiri qərarı verilir. Lakin qanunvericilikdə alternativ qətimkan tədbirləri də var. Məsələn, ev dustaqlığı, girov və s. Bəs necə olur ki, daha çox həbs qətimkan tədbiri tətbiq olunur? Ev dustaqlığına buraxılma hansı hallarda mümkündür? İzah edirik. Noyabrın sonundan başlayan həbslərdən sonra cinayət işi açılan jurnalist və fəalların hamısı barədə 3-4 aylıq həbs qətimkan tədbiri qərarı verilib. Onların ev dustaqlığına buraxılma barədə məhkəməyə verdiyi vəsatət isə təmin edilməyib. Qətimkan tədbirinin alternativlərini birlikdə izah edəcəyimiz hüquqşünas Rustan Əliyev deyir ki, xüsusilə siyasi işlərdə girov və ev dustaqlığı kimi alternativ qətimkan tədbirlərinə xəsislik və qısqanclıqla yanaşılır. Halbuki hər iki alternativ həm təqsirləndirilən şəxs, həm də dövlət üçün daha xeyirlidir. Əvvəlcə onu deyək ki, həbs qərarı qaçıb gizlənmə, sübutları məhv etmə, istintaqa təsir göstərmə ehtimalı yüksək olan şəxslərlə bağlı verilir. Bunlara əsaslı şübhə yarananda istintaqın obyektivliyini qorumaq üçün şəxs həbs edilir. Hüquqşünas deyir ki, həbs həm də dövlət üçün əlavə xərc deməkdir və beynəlxalq təcrübə göstərir ki, bir çox dövlətlər bu xərcdən yayınmaq üçün ev dustaqlığı və girov kimi alternativlərə üstünlük verir. Ev dustaqlığında olan şəxs Azərbaycan Cinayət Prosessual Məcəlləsinə görə məhkəmənin təyin etdiyi məhdud ərazidə hərəkət edə bilir və nəzarət edici vasitəni elektron qolbağı daşıyır. Bundan başqa məhkəmənin qərarı ilə ev dustaqlığında olan şəxsin üzərinə əlavə məsuliyyət, məsələn, narkotika istifadəsinə görə müalicə almaq kimi tələblər də qoyula bilər. Ədliyyə Nazirliyi özünün tərəqqi indikatorlarından biri kimi məhz bu elektron vasitələri dəfələrlə yəni tərif edib. Biz bunu tətbiq edirik, bu humanizmdir və s. Necə olur ki, həmin humanizm yaddan çıxır ölkənin kifayət qədər ciddi intellektual iş görən şəxsləri ilə bağlı və yəni Quba divarda onunla bağlı götürür. Yəni, dünyanın ən yaxşı universitetlərinə də dərs keçən bir adamı barəsində bunu tətbiq eləməkdən nə insanı qaçındıra bilər? Törədilən cinayətin ağırlığından və ictimai təhlükəliliyindən asılı olaraq, müdafiə tərəfinin vəsatəti əsasında məhkəmə alternativ qətimkan tədbiri növü kimi girovu da seçə bilər. Girov kimi pul vəsaiti, mülk və s. qoyula bilər və bu, dövlət bankında saxlanılır. Ruslan Əliyev deyir ki, qanun girov mexanizminin işləkliyini də qoruyur və onun aşağı həddini müəyyənləşdirir. Yuxarı həddini müəyyənləşdirmir, amma əvəzində məhkəmənin üzərinə qoyur ki, kifayət qədər yüksək olmasın, yəni proporsional olsun, ədalətli bir məbləğ olsun. Görürsünüz, aşağı həddini niyə müəyyənləşdirir? Çünki biz bilirik də 5000, 7000 və digər məbləğlər var da cinayət qanununda. Yəni xeyli miqdarda ziyan, külli miqdarda, xüsusilə külli miqdarda. Yəni bunlardan aşağı girov müəyyənləşdirəcəksənsə, adam vurduğu ziyandan daha aşağı girovla necə maraqlı ola bilər cinayət orqanına gəlməkdə və s. biraz da yayınmaqda maraqlı olar. Görürüz, qanun onu da müəyyənləşdirir ki, girovun qeydinə qalır ki, bu mənasız bir şey olmasın, işlək bir şey çevrilsin, mənası olsun. Üstünə bir də yuxarı həddini müəyyənləşdirmir. Niyə? Çünki hər cür, hər məbələdə cinayət törədilə bilər iqtisadi baxımdan. Siz milyonlarla, milyardlarla ziyan vurmuş ola bilərsiniz. Girov qəpik quruş verib azadlıqda gəzə bilərsiniz. Məsələn, bu cinayət orqanının hörmətini nüfuzuna salaraq. Qətimkan tədbirləri arasında ən ağırı hesab olunan növ həbsdir, çünki bu, azadlıq hüququ ilə bağlıdır. Ona görə də həbs qətimkan tədbiri ağır cinayət hadisələrində və ya 2 ildən artıq azadlıqdan məhrum etmə cəzasının verilə biləcəyi işlərdə tətbiq olunur.